Ermənistan bütün regional kommunikasiyaların açılmasında maraqlıdır. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin bu gün keçirilən iclasında Türkiyənin Nəqliyyat və Kommunikasiya Naziri Abdulkadir Uraloğlunun Zəngəzur dəhlizinin tezliklə açılmasına dair bəyanatına münasibət bildirərkən deyib. Onun sözlərinə görə Ermənistan Horadiz-Mehri-Ordubat yer astı dəmir yolunun yenidən işə salınmasının əleyhinə deyil. Üstəlik bu Ermənistan üçün mühüm layihədir. İrəvan həmçinin regional nəqliyyat kommunikasiyalarının açılması tərəfdarıdır. Biz Ermənistan ərazisindən keçən regional qaz kəmərlərinin, neft kəmərlərinin və elektrik xətlərinin də əleyhinə deyirik. Ermənistan bütün bu layihələrin həyata keçirilməsində maraqlıdır. İstatın sonu. Paşinyan qeyd eliyib ki, Ermənistan bu layihələrin icrasında səmimidir. Qeyd eləyək ki, Türkiyəli nazir Abdulkadir Uraloğlu İstanbulda keçirilən Türk dövlətləri təşkilatının logistika forumunda Zəngəzur dəhlizinin tezliklə açılacağını söyləyib.